Şagirdlərə və kollecə qəbul olmaq istəyənlərə xəbərimiz var. Koronavirus infeksiyasının ölkə ərazisində yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədi ilə həyata keçirilən təxirəsalınmaz tədbirlərə uyğun olaraq bəzi imtahanlar təxirəsalınıb. Dövlət İmtahan Mərkəzinin 15 və 29 marta planlaşdırdığı imtahanlar təxirə salınıb. Mərkəzdən verilən məlumata görə, martın 15-də 30 şəhər və rayonda yerləşən məktəblərin 9-cuları üçün buraxılış imtahanının birinci mərhələsi, martın 29-unda isə 9 illik təhsil bazasından kollecə qəbul olmaq istəyən əvvəlki illərin məzunları üçün qəbul imtahanı qeyd olunan vaxtlarda keçirilməyəcək. Həm bu, həm də martın 9-una planlaşdırılan, amma təxirə salınan imtahanların vaxtı bir həftə öncə elan olunacaq. Digər imtahanlara gəlincə, 11-ci sinif buraxılış imtahanları aprel ayının 5-i, 12-si və 19-unda keçirilməsi nəzərdə tutulmuşdur. Hələlik hər hansı bir dəyişiklik olmayacaqdır, yəni nəzərdə tutulmayıbdır. Əgər hər hansı bir hər gün müvafiq qurumlarla əlaqə saxlanılır, hər hansı bir dəyişikliyin edilməsi planlaşdırılarsa, qabaqcadan məlumat veriləcəkdir. Bu arada Dövlət İmtahan Mərkəzi abituriyentlərə və valideynlərə imtahan və tədris prosesində yaranmış fasilədən istifadə edərək dərslərdən uzaqlaşmamaq üçün tövsiyələrini verib. Dövlət İmtahan Mərkəzinin vizuallaşdırılmış dərs layihəsi var. Bu layihə çərçivəsində 5-ci sinifdən başlayaraq fənlər üzrə mövzular vizuallaşdırılmış şəkildə, yəni video formatında izah edilir. Dərsin məzmunu haqqında, əsas qaydalar, əsas anlayışlar haqqında bir neçə dəqiqəli, 3 dəqiqədən 8 dəqiqəyə qədər olan videolardır. OTK-AS portalı vasitəsilə sınaq imtahanları da onlayn şəkildə vermək mümkündür. Hazırlanmış materiallardan istifadə ödənişsizdir. Kərəm Ələsgərov, Teymur Hüseynov, Lalə Azərtaş, ATV Xəbər.